SOCAR'da 2020-ci ilin 9 ayının maliyyə təsərrüfat fəaliyyəti müzakirə olunub. Dövlət Neft şirkətindən verilən məlumata əsasən, SOCAR'ın prezidenti Rövnəq Abdullayevin sədirliyi ilə şirkətin 2020-ci ilin 9 ayının maliyyə təsərrüfat fəaliyyətinin yekunları ilə əlaqədar onlayn iclas keçirilib. Şirkətin iqtisadi məsələlər üzrə vitse-prezidenti Süleyman Qasımov 9 ayın iqtisadi göstəriciləri ilə bağlı hesabatı təqdim edib. Hesabatda bildirilib ki, ötən 9 ay ərzində istehsal edilmiş məhsulun satışından şirkətin hesabına 4,1 milyard manat ümumi pul vəsaiti daxil olub ki, bunun da 2,8 milyard manatı daxili bazarın, 1,3 milyard manatı isə xarici bazarın payına düşür. 2019-cu ilin analoji dövrü ilə müqayisədə şirkətin istehsalat və xidmət fəaliyyətindən daxil olan vəsaitlər 863,7 milyon manat və ya 17% azalıb. Süleyman Qasımov mexaric maddələri üzrə göstəricilərə diqqət çəkərək vurğulayıb ki, əmək haqqı məbləği və sosial müdafiə fonduna ayırmalardan başqa bütün xərclər üzrə plana qarşı qənaət edilib. Şirkətin maliyyə portfeli optimallaşdırılıb, investisiyaların həcmi azaldılıb. Bunun nəticəsində şirkətin xərcləri azaldılıb və proqnoza nisbətən 1,3 milyard manat vəsaitə qənaət olunub. Beləliklə, dünya bazarlarında lockdown və neftin qiymətinin aşağı düşməsi nəticəsində SOCAR'ın məhsul satışından daxil olan pul vəsaitləri və buna uyğun olaraq xərcləri də azaldılıb. Bununla da əməliyyatların dayanıqlığı təmin olunub. SOCAR prezidenti Rövnəq Abdullayev iclasa yekun vuraraq bildirib ki, şirkətin bütün strukturlarında rəqəmsallaşma irəliləməli, vəsaitlərə maksimum qənaət olunmalı, 2021-ci ilin gəlir və xərclər simetası yaxın dövrdə hazırlanıb təqdim edilməlidir. Dünya bazarlarında hüküm sürən çətin iqtisadi vəziyyət yeni çağırışlar gətirməklə SOCAR'da aparılan islahatları da sürətləndirib. Aparılan islahatlar nəticəsində SOCAR'ın dayanıqlığı daha da artacaq, şirkət hazırki böhrandan daha güclü çıxacaq.